Axşamınız xeyir olsun. Mən Süleymanova Vəfa Zakir qızı. Bildiyinizə görə mən Xoşqədəm xanımın verilişinə müraciət elədim. Mən bilirəm ki, o veriliş sən axtarandı. Amma sadəcə sosial xarakterli veriliş olduğuna görə mən ora müraciət elədim. Amma orada oturan müsriflər heyəti mənə demədiyin və eləmədiyin buraxmadılar. Yəni ki, mənə oradan tənqidlər yağdırdılar, nə bilim, mənə imkanını elədilər. Mənə dedilər ki, imkan vermirsiniz, biz danışaq. Amma hətta heç elə dörüydü, onlar mənə imkan vermirdilər danışmağa. Mən bunların hamısını başa düşdüm. Tamam, mən imkanlıyam, didiyibiz kimi. Mən beləyəm, mən belə pis anayam. Və yaxşı, bu, mən orada dedim ay sizə ki, sizə yazıq xanım lazımdır ki, o belə boynun püksün. Siz də ki, malalıyıb yola salasınız, düzdür? İndi baxın, mən sübut eləyirəm bir daha sizə ki, mən burada qanunsuzluq heç bir şey eləmirəm. Qanunla, yəni öz haqqımı tələb elədiyimə görə sizdən, ki, niyə siz məni belə günə qoydunuz, belə rəzil eləməyə çalışdınız? Baxın, bu xanımın ki, bir günahı yoxdur. Xanım, ay müsriflər, dilənmək üçün gəlməmişdim ki, mən sadəcə sosial veriliş olduğuna görə uşaqlarıma dövlətin açdığı qurumlara, yəni məktəbə yerləşdirməyə kömək istəmişdim sizdən. Siz mənə nə edirsiniz? Siz mənə dediniz ki, mən uşaq atıram, nə bilim, nə edirəm. Yaxşı, mən burada sizə o cavabları verirdim. Bu xanımın ki, dil ağzı yox idi, kömək eləyərdiniz də. Çox sağ olun.